Ötən gün Bakıda Jara romantik komediya filminin premyerası keçirilib. Qala gecəsi Heydər Əliyev mərkəzində baş tutub. Gecədə Heydər Əliyev fondunun vitse-prezidenti Leyla Əliyeva, Heydər Əliyev mərkəzinin direktoru Anar Ələkbərov, xalq artistləri Emin Ağalarov, Zülfiyə Xanbabayeva da iştirak ediblər. Filmin çəkilişləri Jara Beynəlxalq Musiqi Festivalı çərçivəsində ötən ilin iyul ayında Bakıda baş tutub. Çəkilişlərdə Filip Krikorov, Nikolay Baskov, Emin, Valeriya və başqaları da iştirak ediblər.